Bismillahirrahmanirrahim. Vallahi hamdülillah ve salatu vesselam ala Rasulillah. Assalamu alaykum ve rahmatullahi ve barakatuhum. Niyyət edin Allah rızası üçündə dini dərsə qulaq asırsınız. Çünki peyğəmbərimiz sallallahu alayhi ve sallam buyurmuşdu: "İnnamal amalu binniyyət." Ki hər bir xeyir əməli niyyətə bağlıdır və hər insana onun niyyətinə görə veriləcək. Əgər insanın niyyəti Allah rızası üçündürsə, ona görə səbəb qazanır. Yox əgər Xeyr, şey edir ki, onu tərifləsinlər, onun haqqında danışsınlar, ona görə o onun üçün günah yazılır. Bu riyakarlıqdır, Allah bizləri qorusun. Bugünkü bizim dərsimiz mələklər haqqında olacaq. İman etmək lazımdır ki, mələklər var, Allahın salih qullarıdır. Allah onları nurdan yaradı, birdən yaradıb. Yəni onlar çox hallmırlar. Onların arasında kişi və ya qadın yoxdur. Yəni onlarda cinsiyyət orqanı yoxdur. Onlar yeminlər içmələr yorulmullar Allahın əmrini yerinə yetirənlərdi. Və onlar çoxdular. Yəni bütün insanları hansılar ki olub var və olacaq, bütün cinləri, bütün heyvanları hamısını yığsaq sayına görə sanki bir damcıdır gölə atılan, çaya atılan. Yəni o qədər çoxdular ki, mələklər ki peyğəmbərimiz sallallahu alayhi və sallam buyurmuşdu ki göy göylərdə mələkdən mələyə olan məsafə 4 barmaqdır. Yəni o qədər çoxdular ki, onların bir qismi səcdədə, bir qismi ruku halında, bir qismi ayaq üstə Allah'a ibadət edirlər, namaz qılırlar. Və onlar Allahın salih qullarıdır. Allah onları seçim verib. İradəsi var onların, iradələri var. Amma onlar yalnız və yalnız xeyri seçirlər ki, Allah'a tabe olanlardan olanlardır. Və onlara paralel olaraq cinlər var. Cinlər aləmi. Onların arasında da var möminlər. Onlara biz cin deyirik. Yəni məhz müsəlmanlardılar, qardaşdılar. Amma kəfirlərə, kəfir cinlərə biz şeytan deyirik. Və onlara biz biz onları sevməməliyik və onlar bizi sevmirlər və istəyirlər ki, biz də onlarla bərabər cəhənnəmdə olaq. Birinci cin İblis olub. Əvvəlkə onun adı Azazil olub, cənnətdə idi və cənnətdən qovulub. Cəv cənnətdən qovularkən onun adı İblis qoyuldu. Allahın mərhəmətindən uzaq olan. Yəni bunu biz bilməliyik ki, cinlər heç vaxt, yəni cin heç vaxt mələk olmur. Bəzi insanlar deyirlər ki, İblis əvvəl mələk olub, sonra qovulub, cin olub. Bəzən deyirlər ki, o mələklərin başçısı olub məleklərin müəllimi olub. Bütün bunlar müsəlmanların əqidəsi deyil. İslam bunu öyrətmir. Necə ki peyğəmbərimiz sallallahu alayhi və sallam buyurdu ki, mələkləri Allah nurdan, insanları torpaqdan, cinləri isə olovdan yaradıb. Eynə də biz buna iman edirik. İblis özü Qurani-Kərimdə değildiyi kimi, Allah əmr edəndə ki, Adəmə səcdə et, İblis nə dedi? dedi ki mən ondan yaxşıyam sən məni alovdan onu isə torpaqdan yaratmısan. Yəni Allahın əmrindən çıxmış olur, Allahın Allaha qarşı çıxmış olur və onunla da küfrə düşmüş olur və əbədi olaraq cəhənnəmdə qalacaq. Və onu o and içdi ki Allah'a dedi ki sən onları düz yola tapa bilmərsən. Yəni mən onları hamısını azad edəcəm. Və Allah ona belirdi ki Sən saleh qullarımın qullarıma heç bir şey edə bilmərsən. Yəni sən yalnız günahkarlara və o tipdə kəfirlərə sən onlara fəsfəsə edib özündən apara bilərsən. Və bəzi də insanlar düşünürlər ki, mələklər mələklər haqqında əgər uşaq yetkinlik yaşına çatmayıb ölübsə, deyirlər ki, o mələk olur, mələk deyirlər ona. Bu İslam düşüncəsidir, İslam əqidəsi deyil. Bəzi düşünürlər ki, bir yarülüt qadın, qanadlarla deyirlər ki, bu mələk idi. Bu da deyil, çünki Allah Qurani-Kərimdə buyurmuşdur mənası, yalnız axirətə iman etməyənlər düşünürlər ki, mələklər qadındır. Bu Yahudilərə aid olan bir ayə idi. Çünki onlar deyirlər ki, dedilər ki, Məleklər Allahın qızıdır, vəliyəzu billah. Yəni onun bu islama qarşı olan bir düşüncədir, əqidədir. Allah bizləri qorusun. Məlekləri Allah dediyimiz kimi nurdan yaradıb və onların qanadları var. Cəbrayil əleyhisselam buyurmuşdur ki, bir, yəni ilk dəfə peyğəmbərimizin yanına gəldikdə, peyğəmbərimiz onu gördüyüdə 40 yaşında özünə yetirdi, huşunu, huşunu itirib və özünə gələni dedi: "Subhanallah, mən təsəvvür edə bilməzdim ki, Allah bu cür cisimlər yaradıb, bu cür məxluqlar yaradıb və Cəbrail əleyhisselam deyib ki, sənin gözlərinə yalnız mənim iki qanadım görsənib, amma mənim 600 qanadım var. Və əlavə etdi ki, İsrafilin, hansı ki, axirətdə sürüf fırlacaq, onun da 600 qanadı var, amma onun bir qanadı mənim 600 qanadım kimidir." təsəvvür edin İsrafilə aləyhisselam nə boydadı. Amma İsrafildən də böyüməli mələklər var. Arşıdaşıyan mələklər. Deyilir ki, onların baş hissəsi cənnətin üstündədir, arşın üstündədir. Amma cə... ayaqları cəhənnəmdədir, siz cinndədir. Qulağından çiyinə qədər peyğəmbərimiz deyib ki, həmin mələklərin 700 il tez uçan quşun məsafəsidir. Yəni o boydu, onlar yekədilər. Subhanallah. Və onlar çox güclüdü. Havadan yüngül, amma çox güclüdüdlər. Hər bir insanın yanında şeytan var. Onun adı qalındır, hansı ki insana vəsvəsə edir, hansı ki insana istəyir ki e, günahlara yönləndirir, vəsvəsə edir. Yəni bu qalındır. Amma Allah öz mərhəməti ilə yanımıza bir hər bir insanın, istər müsəlman, istər kafirin hər birinin yanında bir mələk də var, qoruyucu mələk hansı ki insanları pis şeydən qoruyur və alimlər dedilər ki, əgər bu mələk olmasaydı həmin bu qorun şeytan o insanla necə ki uşaq topla oynayır, eləcə də insanla oynayardı. Allah öz mərhəməti ilə bir mələk göndərək o da bizi qoruyur. Amma olur ki, insana nəisə baş verir. Olur ki, ya nəsə bir xəsarət alır, olur ki, ölür, olur ki, nəsə bir avariya düşür, amma yəni bu nəsə baş verir. Allah əmr edir ki, mələk ki, o həmin qoruyucu mələk ki, o çəkilsin də onu qorulmasın və qismətdə nə varsa o da olur. Yəni qədərində nə varsa o da olur. Və mələklər dediyimiz kimi çoxdular, amma bizə məlum olan, adları keçən hədislərdə ə, bəziləridir. Cəbrayil idi, hansı ki, vəh mələyi idi və ən üstün mələk sayılır. Hansı ki peyğəmbərə, peyğəmbərlərə şəriyyət ötürülürdü. Kitablar ötürülürdü. O Cəbrayil də alayhissalam. Var İsrafil hansı ki 2 dəfə sürə öfürəcək axirətdə. 1 dəfə üfürəndə hamı öləcək. 2-ci dəfə 40 40 ildən sonra 2-ci dəfə üfürəcək, hamı diriləcək. Hamı dirilib qəbrlərindən çıxacaq. Var Ridvan mələyi hansı ki, cənnətin darvazalarının yanında dayanır. Var Malik mələyi hansı ki, darvaza cehənnəmin darvazalarının yanında dayanır. Var Raqib və Atid mələiklər hansı ki, onlar dayanınızdadır. Biri sağ tərəfimizdə, biri sol tərəfimizdə dayanır. Xeyr və pis əməllərimizi, günahlarımızı yazır. Var Munqər və Nəkir mələiklər hansılar ki, qəbrdə sorğu-sual aparırlar. Yəni mələklər çoxdur. Biz mələkləri sevməliyik. Çünki onlar Allahın salih qullarıdır və iman etməliyik ki, mələklər var. Onlar heç vaxt günah etmirlər. Bəziləri deyirlər ki, güyə ki, axirətdə Allah Əzrailin alayhissəlamın hansı ki, ona əmr olunub ki, canını, ruhunu alsın ki, Allah onun ruhunu alanda və sonra təzədən o diriləndə deyəcüyə ki Əzrailəleyhisselam deyəcək ki əgər mən bilsəydim ki ruh belə əzabla bədəndən çıxır mən heç vaxt insanlardan ruh almazdım. Yəni bu dinimizə zidd olan düşüncədir. Əgər eşitsəz belə bir şey bilin ki bu doğru deyil. Çünki ə, Quranda da hədislərdə də keçir ki mələiklər Allahın salih qullarıdır və onlar Allahın əmrindən çıxmırlar. Amma bunu deyən insan sanki deyir ki Cəbrail Əzrail əleyhissələm aleyh, güya ki Allahın əmrindən çıxacaqdı ki Allah deyib ki get flankasının ruhunu al o deyəcək ki yox. Vəlasu billah. Bu da dinimizə zidd olan bir düşüncədir. İnşallah dərslərimizə davam etdirəcəyik. Assalamu aleykum və rahmetullah və bərəkət.